yaşadım nece sensiz. Ne olur gözyaşımı bir silsen. Nece dözüm nece sensiz. Heyasız, vay seni heyasız. Yılanıymış he, bu anasından beteriymiş ki. Ay Allah, nece vicdansızdı bunlar. Allah bunlara bela versin hele, versin. Anam, ne oldu lan? Ne diyorsun burada öz özü değinirsin, içeri niye gelmirsin? Soruşma, soruşma ya cennet hala, soruşma. Dilime getirip diyebilmirim öyle bir şey olup ki. Ne olur Aygız, daha yüreğimi çekme dede. Diyene durmuşsan. Ne de? Diyebilmirim, diyebilmem. Cennet kala hiçbir sözle ifade edip diyebilmirim ben. Ama o tahmine ki var ha. O benim bir elime düşsün, bir elime düşsün. Hiç eybi yok. Merhaba Cennet kala, medet daha yukarıdaydı. Ha. Çıktı otağına yatmağa. Yazık kişi, ay yazık kişi. Başına bela elədi bunları. Xalam da olsa deyicəm. Ha. O mədət dayı ki var ha. O mənim xalamdan. Nəinki xalamdan? Mənim bütün bu nəsil nəcabətimi, qohum əqrəbəmi bir yerə yıxsın. Onların hamısından mənə əzizdir doğma deyə mədət dayı. Amma bu ana balalar ki var ha. Allah onların hər ikisinin belasını versin, heç nə demirəm. Amin, ay Aynur, amin, amin, min amin. Amma de görüm nə olub da, daha ürəyim çəkildi axı. Heç nə, düşdüm aşağı, paltaryo basmışdım da, dedim baxım görüm bir quruyanlardan varsa yığım onları. Hə də, hə, sonra. Ay cənnət xala, nə həyi, hə, ay, bütün fikrimi yayın durdun, sən mənim qarışdırdın. Ay, ay, durdun, ayrım, deyirəm, de görüm, danış görüm, nə olur, nədir də, niyə belə əsəbi səndə? Heç nə də, bu paltarları yığırdım, gördüm telefonuma zəng gəlir. Baxdım nömrəni də tanımıram, tanış adam deyir, açdım, alo, kimsən? Kim olsa yaxşıdır. Ağlıma da gəlməz. Kim? Təhminənin qaynanası. Ah. Qayıdıb mənə nə desə yaxşıdır. Sənin deyir qaynatoğu mənim oğlumdur. Of, niyə belə oldu yox? Niyə belə oldu? Elçin elə, Ramin belə. Elçin də orada uzanıb belə, yazıq. Elə bilməm, Elçinə bir balaca yazığım gəldi axı. Mən neynirəm belə? Ramin, sən niyə Elçinə vurmuşsan, hə? Ramin, niyə? Özünə ələ al. Nə danışırsınız siz? Mən niyə vurmalıyam onu? Heç olmaz xəstəxana yaparaq, belə olmaz axı. Sevda! Niyə qışqırırsan? Cəmatı başımıza yığmaq istəyirsən? Ha, niyə qışqırmasın? O boyda kişini vurub öldürmüsən. Deyirsən qışqırmasın? Ha? Qızım, tez polisə zəng eləmək lazımdır. Təcili yardıma zəng elə. Nə keyki üzümə baxırsın? Zəng eləmək lazımdır, ölür bu. Ramin, sən niyə vurdun axı onu? Mən özüm sənə hər şeyi danışardım da, niyə vurdun onu? Sevda, sən nə danışırsan? Sən o axmağı inanırsan? Görürsən, hər şey özünə çıxardın. Axmaq olam! Elçin! Elçin, nə olub sənə? Nə olub Elçin? Elçinə nə olub? Elçin, mən nə olub sənə? İndi gəldim, çıxdım hadisə üstünə. Ramin vurub öldürüb. Nə danışırsan? Dəli olacağım mən. Dəli olacağım mən. Buyurun. Thank you.
olur. Neden aşırsan Aygöz? Ya inan ki, inan ki cennet hala. Bak bu heyetin ortasında bir hala kaldım. Bir hala kaldım, təzyiqim bilmedim. Qalxdı, düşdü. Ne bileyim? Allah bunların belasını versin elə görüm. Ana baba elə hər ikisinin. Az, bunları polisə vermeyin lazım diye polisə. Ay sağ ol, elə məsələ də budur da. Arvad mənə qayıdıb deyir ki, bir hədə qorxu da gəlir. Mənə qayıdıb deyir ki, əgər deyir, siz mənim deyir, oğlumu deyir, polisə şikayet eləsiniz. Biz de deyir, təhminəni bütün kənd içində deyir, bir abur eləyəcəyik. Belə cəhənnəmi eləsin, bizi qarada görə eləsinlər bizə nə? Amma sən Allah Aynur. Xalon qızıdır, belə də deyirəm. Çox üstümə götürməyək. Cənnət xala qurban olum sənə bu, bu məsələlərdən əl çəkin. Mən bu dəqiqə bunu fikirləşmirəm. Deyirəm ki, məqamdır. İstifadə eləmək lazımdır bununla. Necə Aynur? Deyirəm ki, mən bir dənə indi bu evdə qırğın salacağım. Bir dənə lor salacağım. Onlara da deyəcəm ki, yığın şələ külövizi, cırcındırıvızı yallah, rədd olun bu evdən bayra. Yox əgər, eləməsələr, onda özüm zəng eləyib zaru şikayət eləyəcəm. Vəssalam. Necədir? Əla da Aynur, əla. Aferin sənə valla, ağla baxayım. Ama Cənnət xala, bak sənin dəstəyə də ehtiyacım var, mənə kömək eləyəcəksən. Az, baş üstə, yanındayam. Götür, götür bunları, girək içəri, yer bir yer elə. Soyuqdur bayırda, çox belə durma. Geç, gəl. Nə olub, ayma, nə olub belə gəzirsən? Ağza əsəbindən ölürəm, sən də bəsdir bir. Ölürəm, çat, deyirəm əsəbindən. Niyə, nə olubdur? Az, nə olacaq? Şilə bir başını hər yəsə vurub, böyük yıxmışın adamı, beyin könül səhərdən axşama solmaz, solmaz deyə mənə çağırır. Boşuş mədim, solmaz kimdir, niyə sana solmaz deyir, çağırır? Az nə tər keçmiş harbadıdan ölmüş. Sağ ol sən, mədəd. Az elə döyün, elə bir bu dəni yığımcağıdır. Öy yıxmışların hansı dəlidir? Bizdə bir yaxşı məsəl var, deyir, əlisi dəli, vəlisi dəli, qırılmışın hamısı dəli. Uff, o Aynur var, ha, o Aynur. Nə olur, nə qarib Aynur? Kaş mənim bacım qız olmayıydı, bala. Kaş, hayıf, hayıf. O mənim bacım qız olmayıydı, onun başında mən bir tur pəkərdim ki, qağamın yoraqı adı yadından çıxardı. Əş olsun da, Hələ o Aysu var, ha. Mama, inanırsan mı, ondan nə tər zəhləm gedir? Onu saçını, başını yolaşam mən bir gün. O bilirsən mi, nə qayırır? Mənim yanımda burnunu belə çinginə, belə dütov gəzir. Mama, bilirsən mi, nə tər təzir edir? Onu saçını, başını yolaram mən. Zəhləm gedir ondan. Bayan, bilirsən mi, o anasının balasıdır. O balaca iflitədir. O cin şapalağıdır. Özü boyda yerin altında. Altındadır. Bər bax, mən düşbərəzat pişirən döyüləm. Bildin mi? Pişirməyəcəm. Az, Diyan, Diyan. Nə düşbərə? Düşbərə vaxtıdır. Mədaz, təzə yemək mi zakaz verib? Sən öləsən, pişirməyəcəm. Pişirən döv. Sən Allah yaxşı görək. Sənə xörək pişir deyən yoxdur. Bir qulaq as, gör nə deyirik. Sən gözün soxursan ortaya. Bilmirəm. Sən kimsən, Sana nə aidiyyatı var bu işin? Kimsən? Həri, nə aidiyyatı olduğunu bu saat Aynur deyəcəksən. Nə desin, bana gözdə. Nə qər olur. Az. Geçtəyəm. Ay, əfi ilan. Az, sənin içində nələr var imiş, hə? Az, sən niyə mənim qızımla belə danışırsan? Nə olub? Nə olub? Soruşurum. Bilmirsən, sənin bu sırtıq, abırsız qızın var, ha? Valla deyirəm. Onun sağ olmamış əri vurub, o boyu kişini o hala salıb. Allah görüm onu zəlil eləsin, əlləri qurusun, heç belə sabaha çıxmasın. Estağfurullah, estağfurullah, irağ olsun, irağ olsun. Az dəl olsan sən, indi də mənim qızıma şər mi yaxıysınız siz? Şər, hə? Hə, şər.
Bənə. Soruş kuzundan. Qoy özü sənə cavab versin. Qoy desin ki, mən yalan deyirəm, yoxsa şər atıram. Onsuz da bu söhbəti eşidəndə mən bilirdim təsadüf döyürə. İnanmırdım, bilirdim altında nəsə var. İndi soruş, qoy cavab versin. Soruş kuzundan. Nə yaxşı, çox şükür. Çox şükür Ramin. Mən bilirdim, bilirdim. İnanırdım mən. İnanırdım ki, səni buraxacaqlar. Nizamın verdiyi ikinci ifadədən sonra məni buraxdılar. Amma yenə də bir problem var. Nə? Nə problem Ramin? O zibil taxtanın üstündə mənim əl izlərim var. Bəs indi necə olacaq? Səni buna görə yenə də tuta bilərlər? Əlbəttə tuta bilərlər. Amma bunun bir yolu var. Elçin ayısın öz dilindən ifadə versin ki, doğrudan da mən onu vurmamışım. Elə. Elçin necədir? Maraqlanmışsın? Hə, maraqlanmış. Yaxşı da Elçin. Yaxşı da ama hələ ayılmayıb da. Yaxşı olur. Hər şey onun verdiyi ifadədə nasıl? İnan ki, bezmişəm da. Bu vəziyyət mən o qədər sarsıtdı. İnan ki, əsəblərim yerində deyil. Özümə sıxışdıra bilmirəm. Yaxşı olacaq hər şey, Ramin. Bir iş tüylə başımıza gəldi. Əsas odur ki, sən buradasın. İndi mənim yanımdasın. Azadlıqdasan. Azadlıqdayım. Tək ilə hər şey sən deyək olsun. Yaxşı. Mən gedim görüm, eşim necədir, həm də həkimlə danışım. Get. Yaxşı. Nə mal-mal gözümü döyüb baxırsan az üzümə? Cavab ver də. Dey də anova. Nə deyim? Bilmirəm nə deyim. Söz tapır. Bilmirsən? Mən sənə deyim də. De ki, mənim sağolmamış ərim vurub mədət dayına. Aslı, abırsız, doğrudan da abırsızsan ha sən. Hələ gəlib utanmaz-utanmaz oturub bu kişinin evində. Onun çayını, çörəyini yiyirsən, suyunu içirsən, hə? Belə haramın olsun, haramın. Əlləri qurursun görüm elə. Topal olsun. Azaynur, bəsdir dana. Bu qədər də olmaz dana bala. Az nə istəyirsən sən bu qızdan? Nə verib alamaysan sən? Narivi, narivi, bir madə görün. Sənin qızın əgər Allahı varsa, qoy Allahı ilə cavab versin sənə. Olanların düzünü desin sənə. Yalan deyirlər. Mənə şər mövdan atırlar. Elə bir şey olmamıbdı, amma. Olmamıbdı. Yalan deyirəm. Yalan deyirsən. Yalan deyirəm. Şər atıram. Şər deyir. Sənin qaynanan mənə. Bir dəqiqə zəng eləmişdi, qaynanan. Belə nədə? Mən sənin böyük qardaşınam. Heç vaxt sənin müsulmanı istəmərəm. Sən mənim hər şeyimsən. Qulasmını... Mən elçin vurmamışam. Bax, görsən, Nizam da gəldi. Yazdığını geri götürdü. Dedi, səhv eləmişəm. Mən onun yavrum axı.
Bilmirəm, Eranım, bilmirəm. Mən də əsəbiydim. Çox əsəbiydim. Başa düşürəm sən. Ama bir şey, ben hiç bak sana bir sunma istemiyorum. Ben hemşire senin yanındayım. Ne olur olsun, hemşire ben senin yanındayım. Ben senin azı hoşbaktını istiyorum. Sağ ol Rami. Yaxşı ki varsan. Benim güzel bacım. Narahat olma, her şey yaxşı olacak. Nə oldu ay Xəccə? İndi nə deyirsən? Yenə qara yaxırıq sizə, şər atırıq. Təminəm. Deyirəm ki, yəni az öncə qaynanamla danışdım. Nömrəsi də bax burada, bu telefonda qalıb. Anabala deyirsiniz ki, şər atıram da, böhtan atıram sizə. Gəlin belə eləyək. Mən indi açım telefonu, zəng eləyim, danışım qaynan ondan, ha? Qoyan onu da eşitsin, hı? Nə oldu? Qurbağa gölünə daş atdılar, hə? Nöşsüzdür. Özünüzü arxayın demirsiniz, şəratıram. Mən də belə bir təklif irəli sürürəm ki, yığaq. Mən telefonu qoyuram səs ucaldıcıya, hə? Canlı bağlantı yaradırıq. Necə deyərlər, studiyamıza zəng var, ha? As, nə olur be, sana yayılır. As, sən niyə dirəşirsən bu qızın üzünə? Neydi o asım? Dirəşirəm? Yox, mən dirəşmirəm. Mən deyirəm ki, yəni, xalacan, təxminə burada. Mən burada, arvad orada, telefon əlimdə, nömrə burada. Sübut dəlib. Yox, danışaq, görə kim yalandır, ha? Hə, zahur eləyim, sonra nə deyirsən? Aysa. Az sən dəlim olursan, az. Az səni başına hava mı gəlb, az. Az elə şey ola bilməz, mümkün deyil elə şey olsun. Az, zahur kimi oğul var, az onun kimi nəfətli uşaq mı var? Ay, girə, girə, sən bədfət oynama. Nəydi az onun bədfətli? Nəydi? Zahurla anası birləşib başıma itin oynur o şeylər. Qalmışam ortada. Nədə onun mərfətli? Mərfətli, nə? Qəsmişam onların əlindən. Bezirimlə bura yığılmışam. Fəridi də yedizdirib içizdirmişəm. Narahat olma. Çox sağ ol. Əziyyət çəkmişsən. Əziyyət çəkməmişəm, imtahası bu uşaq ortalıqda qalıb da. Tək qalıb, yəhsizdir. İnciməyi, hər az durursunuz yerinizdən, bir dəriyə gedirsiniz. Uşaq da qalır ortalıqda. Mən də dedim ki, acdır da, gətirin buna bir süfrə hazırlayım. Bir tikə yemək verim yesin. Baxıram ki, Fərid yoxdur. Necə yəni yoxdur az? Hara gedib Fərid? Ay, narahat olma, indi yuxarıdadır, yeməyi yeyib yatıbdır, bayaq. Hara gedmişdik? Heç, baxıram ki, yoxdur. Mən də gətirmişəm, qəşən süfrə düzətmişəm. Bunun üçün yeməkləri qoymuşam. Yuxarıda Fərid yox, aşağıda Fərid yox. Hara gedmişdik? Həyətdə çıxıram, Fərid yox. Elə bir uşaq bir iğnə olub da, iğnə olub, mən də Fəridi tapa bilmirəm. Az, kifayət. Uzadma da, sözü qısa elə. De görüm, uşaq hara yedmişdi. Onsuz da ürəyim bir tiki olub, sən də bir yandan incidmə də məni. Öldürmə də məni, kifayət. Az! Nə doymu bu? İndiyə kim sən bu haqda mənə heç vaxt mübarədə söz deməyibsən. Mən biləydim onu, ana bala ikisi də otuzdurardım yerində, biləsən. Ay, mama, sus! Mən sahibşə dedim ki, ay, mama, onlar ana bala məni yola vermədilər, aç susuz saxlayarlar, bana baxmayarlar. Mən bundan hamısını sana demişdim, ama sən bana əhəmiyyət vermərdin, ay, mama. Boşa gedərdi mənim sözlərim. Bax, gör, bana, aşıqdan məni öldürürlər. Az, verdim. Sən arıqlamaqdan ötkər ağzından ölürdün. Arıqlatmaq istəyirdin, dən özünü. Ay, mama, sus! Az, nə arıqlamaq? Diyan, diyan, nə olub etsəyi? Sizin davanız elə bura qalın. Bana özümüzə aid olan söhbəti öz övbizdə ayrı deyilərsiniz.
az kifayet. Öldürmeden ben yüreğim patladı ki hardaydı axı bu uşaq? Heç nə, harda olacaq? Çıxmışam həyətə ki, həyətdədir. Hə, deyirəm də uzağa gedməz Fərid. Elə uşaq deyil. Gördüm həyətdədir. Ağlayırdı. Can. Nənən ölsün, ay Fərid. Nənən ölsün. Ay kifayət, nəşə ağlayırdı ki uşaq? Ən niyə ağlayacaq? Atasına görə ağlayırdı. Heç uşağa baxırsınız ki, qalıb ortalıqda tək tənha. Başlı başına qalmış uşaq. Dedim yəni acdı, aparım evə bir tikə yemək verim. Heç gəlirdi ki evə, pişim-pişimlə güclə gətirib salmışam evə. Sağ ol, ay kifayət, çox sağ ol. Mən çox sağ ol üçün bunları demirəm. Deməyim odur ki, arada bir imkan tapın. O da yazıq körpədir, bir ona da vaxt ayırın. Başqa işlərdən bir başınız açılsın, bir bu uşağı da görün. Yaxşı, yaxşı. Bildik day. Psixologiyaya keçmə. Bildik. Valla dəhşət səni. Mən sənə hardan deyirəm, sən mənə haralardan deyirsən. Sənə yaxşılıq zad yoxdur da. Ha, mən uşağa görə deyirəm, narahatçılığım uşağa görədir. Az təxminə. Bəsdir də, bəsdir. Hamımız bilirik ki, artisti gəlirsən. Rola girmişsən, indi sənə alqışlar da gələcək, güllər də gələcək. Hələ bəlkə xalq artisti də verdilər. Hə, təxminə. Nə qərar verdin? Zəng eləyək Cancər Qaynanova, ya yox? Yox, Aynur, zəng vurma. Nə olar, zəng vurma. Dedim, zahur eləyib, danam və salam. Onu görüm elə əlləri qurulsun. Amin. Amin. Az elə şey olar. Az mən kəsən səhv eləyirsən. Az ola bilməz, belə şey ola bilməz. Ay baba, dedim zahar eləyib, bəs salam. Bax, niyə eləyib? Bir mana çıxma. Niyə? Niyə? Az kifayət. Sən narahat olma. O uşağın qayğısını çəkəcək atası da var, nənəsi də var. Sən elə bilirsinə bax, amırsız, nə üzlə durur gəlir bura. Deyirəm də, adamda elədiyindən sonra bura gəlməyə üz lazım diye, üz. Gedmişdim bölməyə. Hə? Nəşə gedmişdim bölməyə? Ramini görə bildin? Nə işin var deyə sən bölmədə? İmkan verir də, deyirəm də, danışırım. Uşağımın əleyhinə ifadə verən adam sənsən, ey? Düzdür. Birinci dəfə Ramin əleyhinə ifadə vermişdim, amma getdim, dəyişdim. Sizə yazığım gəldi. Dedim, indi nə qədər olmasa qohumuq da. Hayatım, qohummuşuq, yaxın adamlarmışıq. Elə ona görə bayaqları getdim, ifadəmi dəyişdim. Dedim ki, mən ora hadisə yerinə çatanda orada bir nəfər də var idi. O adam gedəndən sonra Ramin gəldi, çıxdı ora, nə bilim, bəsməkan, belə yazdım da. Sağ ol, sağ ol Aynizəm, çox sağ ol. Allah köməyin olsun. Nə yaxşı gedib o ifadəni elə vermişsən. Az, kifayət. Nə əl qatmışsan, azıq. Elə bu nizamın gedib mənim oğlumun üzünə durmağı, onun əleyhinə ifadə vermək zərbə idi də bizim üçün də. Ondan sonra deyanmışsınız qabağımda ər-arvat, yaxın qohumlarmışıq, əzizmişik, xəbərimiz yox. Sən danışdın, indi imkan ver, mən danışım. Buyur, danış.